12 dekabr Ümummilli Lider Heydər Əliyevin anım günüdür. Bugün Ulu Öndərin vəfatından 17 il ötür. Əsrlər boyu bizim ulu babalarımızdan indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar. Ama buna nail olabilmemişler. Biz buna nail olmuşuq. Ve bilin ki, bunu indi elimizde saklamak, bunu korumak her bir insanın canından da onun için artıqdır. Benim için bunu bilin. Ben size deyirəm, öz hayatımdan, öz canımdan artıq Azerbaycan'ın müstəqilliyini korumak, onu saklamak, onu əbədi etmək. Dünya tarixi sübut etmişdir ki, şəxsiyyətlərin gücü, ağlı, cəsarəti, siyasi iradəsi və müdrikliyi mənsub olduğu xalqın onun yaratdığı dövlətin həyatında əvəz edilməz rola malikdir. Bu şəxsiyyətlər arasında müasir, müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Ulu Öndər Heydər Əliyevin özünə məxsus yeri vardır. Ömrünün yarısından çoxunu müstəqil Azərbaycan üçün sərf edən ümumilli lider deyirdi. Biz azadıq, biz müstəqilik, biz heç kimdən asılı deyilik. Biz azadıq, biz müstəqilik, biz sərbəstik, biz heç kəsdən asılı deyilik.